Hörmətli kanal izləyicilərimiz, Masazır qəsəbəsi Park Masazır MTK yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Gələrkən blokumuzdur. Və binamızın 2 dənə lifti mövcuddur. İndi mənzillə tanış edəcəm sizi. Gələrkən belə bir dəhlizdir. Mənzilimizlə tanış edəm sizi. 13 mərtəbə binanın 7-ci mərtəbəsidir. Sağda belə bir zalımız var. Mənzilimiz əşyalarla birlikdə satılır. Gördüyünüz üçün hamısı yeni əşyalardır demək olar. Kondisionerimiz var. Mənzilimizin ümumi sahəsi 84 kvadrat metrdir. Pol taxtadır, keçmə taxtalar. Belə bir mətbəx mebeli yığılıb. Keyfiyyətli materialdan istifadə olunub. Kompleksimiz qazlı kompleksdir. Gördüyünüz kimi kombi quraşdırılıb. Belə bir geniş sanitar qapşağımız var. Duş kabin. Xatırladım ki, mənzildə olan bütün əşyalar qalacaq. Gördüyünüz kimi radiatorlar da mövcuddur. Hörmətli kanal izləyicilərimiz, abunə olmağı unutmayın.